Genetik test verdim və nəticələrimdə türk çıxdı. Bəs bu türk DNA'sı nədir? Qədim türklərin Cənubi Sibirdə, şimal-şərqi Çində yaşadığı düşünülür ki, regionda çıxan genetik testdə biz türk geni deyirik. Müasir türkçənin ilk versiyasından da qədim türkçədə danışan insanların sahib olduğu genetik xüsusiyyətlər var ya, o genetik haplogrupa var ya, o haplogrupaya biz türk geni deyirik, türk DNA'sı deyirik. Amma onlar zamanla dəyişir. Məsəl üçün, Neolit dövründəki gen türk geni sayılır, amma daha sonra onlar biraz qərbə köç edirlər, qeyri türkçə danışan xalqlarla qarşılar, yeni bir türk xalqı ortaya çıxır. Çünki hamısı onsuz da qarşı-qarşı gəlib bu regiona və qarışdıqca biz ona indi deyirik ki, o türk geni daşıyır. Hər dəfə bir dominant olan bir xalqın regionuna girib onların dilini dəyişsə də, həmişə genetik kombinasiyalarını qoruyublar, amma bunlarla qarışıblar deyə bunların genetik hovuzundan daha çox bəhrələniblər. Məsəl üçün belə deyim, yaxın şərqdə əkinçilər çoxdur. Əkinçi çoxdursa sayı çoxdur. Amma bu gəlir köçəri olaraq, bunun sayı azdır. Amma gəlir bunu tamamilə idarə edir və zamanla bunu türkləşdirir. Ki Modu Şənyu, yəni Asiya Hunlarının ən böyük hökmdarı Metaxan kimi bildiyimiz, o adam eradan əvvəl 176-cı ildə Çinə yazdığı məktubda bildirir ki, yay tutan bütün xalqları Tanrının köməyi ilə, yəni göy üzünün köməyi ilə Hun etdim, bir ailə olduq. Hun imperiyası daxilində fərqli genlərə sahib o qədər xalqın hamısını Hun eləyib. Yəni ad olaraq Hunu yer edib və hamısı Hunca danışır. İndi o özünə Hun deyən, artıq Hunlaşmış bir xalq zaman gəlib Hindistana gəlib haransa yenə Hunlaşdıracaq. Artıq bunun geninə baxanda deyəcək ki, burada Hun geni yox imiş. Xeyr, elə deyil. Bu zaten o tərəfdə də Hun geni bunda az idi. Amma o artıq Hun adını qəbul etmişdi.